Azad edilmiş ərazilərimizdə aparılan yol tikintisinin hər bir hissəsində olduğu kimi Bərdə Ağdam yolunda da əvvəlcə yolun minalardan təmizlənməsi və torpaq qatının bərkidilməsi aparılıb. Hazırda isə Ağdam şəhəri ilə Xaçınçay körpüsü arasında olan 15 kilometrlik məsafə boyunca iki qat asfalt örtüyü vurulması davam edir. Asfalt örtüyü vurulmazdan əvvəl xüsusi texnikaların köməkliyi ilə ərazidəki yararsız qrund qazılaraq çıxarılıb. Yol yatağı genişləndirilib. Uzunluğu 45 kilometr təşkil edəcək yol 4 hərəkət zolağından ibarət olacaq. 2 ay işləyirəm hal-hazırda. Çox qürur duyuruq ki, biz Ağdama yol çəkirik. Ordumuz da fəxr edir ki, bizə bu qüruru hissi yaşadır. Layihənin icrasında Qarabağ qaziləri də iştirak edir. Döyüşərək Qarabağa yol açan igidlər indi də işğaldan azad edilən ərazilərin abadlaşdırılmasında öncərgədədilər. Özüm müharibə iştirakçısıyam. Füzuli azad olmasına görə medalla təltif olunmuşam. Şəhidlərimiz bahasına alınan torpaqlardır. Qarabağları təbrik edirəm. İnşallah ki, tezliklə bu yolu açılışına belə deyək, uğurla qeyd edərik. Yol boyunca 79 dairəvi su ötürücü boru, 5 yeraltı keçid tikilir. 45 kilometrli Bərdə-Ağdam avtomobil yolu üzərində 25 və 40-cı kilometrli hissədə yerləşən 18,2 metr uzunluğa malik bir aşırımlı, həmçinin uzunluğu 91,3 metr təşkil edən körpülərin və 32,2 metrlik bir yol ötürücüsünün inşası da yekunlaşma üzrədir. Bununla yanaşı yolun 14-cü kilometrli hissəsində 66 metr uzunluğa malik yeni yol qovşağının tikintisinə də başlanılıb. Yolun 29-cu kilometrliyində isə Ağdam və işğaldan azad edilmiş digər ərazilərə bu yolla gedən sakinlərin və turistlərin dincəlməsi üçün pit stop, yəni dayan dincəl məntəqəsinin inşasına start verilib. Yeni yol Bərdə və Ağdam şəhərləri də daxil olmaqla 20-dən çox yaşayış məntəqəsini əhatə edəcək. Toğrul Məmmədov, Şöhrət Eyvazov, Vüsal Quliyev, İTV Xəbər, Ağdam.